Salam molla əmi. Salam baba. Ola bilsə söz soruşmaqlar da. Əlbəttə olar, yatırmağa gəlməmsən ki. Buyur. Molla əmi. Mən öz əlimi həkimdən aldatsam, mən cənnətə düşəcəm. Günahdır, günahdır, mən balam, günahdır. Molla əmi, bəs öz əlimi müəllimlə aldatsam, mən cənnətə düşəcəm, molla əmi. O da günahdır, günahdır mənim balam, günahdır. Molla əmi, bəs mən öz əlimi molla ilə aldatsam, onda necə, mən cəhənnəmə düşəcəm onda. Ay, xətakar. Sən deyəsən cənnətə getmək istəyirsən.